xəstəxanada onu dərhal yerləşdirdik xəstəxanaya. Ona ilkin tibbi yardım göstərdilər orada. Və şükür Allaha həyatı indi normallaşıb. Bu vəzifə borcumuzdan əlavə bizim insanlıq borcumuzdur. Vətəndaşa xidmət eləmək. Şirvanda yanğın hadisəsi baş verib. Hadisə evlərdən birində qeydə alınıb. Bu zaman ev sahibi Zaur Qədirov içəridə qalan ailə üzvlərinə kömək etmək məqsədi ilə evə daxil olub. Ailə üzvlərini evdən çıxara bilsə də, üzü alova yaxalanıb. Huşunu itirən Zaur Qədirova bu zaman yaxınlıqdakı ərazidə xidmət aparan polis əməkdaşları yardım göstərib. Onu xəstəxanaya çatdırıblar. Təşəkkür edirəm polis şöbəsinin işçilərinə ki, məni çatdırıblar xəstəxanaya. Tibb işçilərinə təşəkkür edirəm. Xilas ediblər məni. Zaurun anası Elmira Babayeva nəvələrinin sağ qalmasına şükür edir. Oğluna köməkli göstərən polis əməkdaşlarına isə minnətdar olduğunu bildirir. Adiyyəti qurumlardan xahiş edirəm mənə kömək eləsinlər. İndi Elmira Babayevanın bir istəyi var. O, böyük zəhmət hesabına ərsəyə gətirdiyi yanan evini təmir etdirmək üçün aidiyyatı qurumlardan kömək istəyir. Elvin Qudrətov, Aydın Yavərzadə, Dünya TV.